Verilişin baş sponsoru Final çayları, xüsusi sponsor Chipsim chipsləri. Xoş gəlmisiniz. Salamlayıram. Əziz tamaşaçılarımız, həm sizi salamlayıram. Ən baxımlı kanalda 7 özəl başladı. Bugünkü verilişimizin qonağı El Şahin. Xoş gəlmisiniz. Musiqiçilərimizi salamlayıram. Siz də xoş gəlmisiniz. Bugün çox gözəl musiqilərlə qarşınızdayıq. Bugün çox maraqlı repertuarla qarşınızdayıq. Şanson musiqisi təqdim edəcəyik bugün sizə. Elədirmi? Bəli. Odur ki, əyləşin zəhmət olmasa, biz başlayaq artıq söhbətimizə. İstəyirəm tamaşaçılarımızla El Şahini bir balaca yaxından tanış edim. Bakı payızı musiqi yarışmasında, festival idi o, səhv etmirəmsə. Festival idi. Festivalında finalçı kimi çıxış edib və bugünə qədər də öz yaradıcılığını davam edir. Çox peşəkar musiqiçilərlə çalışır. Hər zaman mən bunu vurğuluyuram ki, ifaçının həyatında
və yaradıcılığında çox böyük rol oynayır onun çalışdığı musiqiçilər və sizin də elə uğurlarınızdan biri çalışdığınız musiqiçilərin peşəkar olmağıdır. Buna görə sizi təbrik edirəm. Bugün bizə nələr təqdim edəcəksiniz, nələr oxuyacaqsınız? Gəlin tamaşaçılarımızla bir balaca söhbət eləyək, sonra ifalara keçək. Hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyirli. Siz də yorulmayasınız. Çox sağ olun. Yəqin ki, bugünkü verilişdə yorulmazsınız bizim musiqilərimiz. Mənə xoşdu artıq birinci ifadan, birinci mahnıdan. Mən belə başa düşdüm ki, bugün biz hər birimiz dincələcəyik həm də bu mahnılarla. Əslində, şanson ifaçısı olsam da, amma bu günləri, janrı biraz ayrı-ayrı maraqla gördüm elə, bu mahnında da biraz belə basanova da var idi, bəli, biraz belə qarşı. Bu şanson da öyləsində, bu estradlı, belə deyək, mahnıdır. Amma bu öz mahnımdır, mənim özümün mahnısıdır. Elə bu mahnı ilə də Bakı payızında ilk çıxışım olub. Neçənci il? Sentyabr ayı. Sentyabr ayı, bu il. Aha, bəli, yeni, bəli, yeni Heydər Əliyev adına sarayda bəli keçirilən Bakı payızı yarışından gedirsən. Ondan bəli öncə də, belə deyək də, musiqiyə başlamamışdan qabaq da öz Elbənd qrupumla tanış eləmək istəyirəm sizi. Fərid Ağayev mənim musiqili həm direktorum, həm bizim solist, saksafonist Fərid Ağayev, barabanda Fuad Məmmədov, Vüqar Şərifzadə, nağara bongi ifaçısı, Əjdər Babayev, solino pianist və ikinci pianistimiz də Emil Məmmədov. Laf yaxşı, hər birinizi bir daha salamlayıram. Nə ifa edəcəyik, növbəti ifamız nədir? Növbəti çünki biz qonaqlarımız musiqili qonaqlar olduğuna görə mən adətən çalışıram ki, söhbətə çox yol verməyək. Gəlin elə növbəti ifamızı şanson edək. Əla, şanson musiqisini mən sevirəm, dinləyək. Karavan raspolagansa v noci V nebe zvezdy obyčajno zažglись My s sobou kostra do utra prisidim И всю землю с тобою расчерти. А ты крестиком чертишь, я нулика. Безупречная ты моя голубушка. Вечерами стоишь, обижаешься. И на утром встаешь, улыбаешься. А ты крестиком чертишь, я нулика. Безупречная ты моя голубушка, вечерами стоишь, обижаешься, и на утром встаешь, улыбаешься. Судьба всех друзей, но и наши с тобой не исключение. Только крепче выжи и калитки коней, и послушай мое навещение. А ты крестиком чертишь, я нулика. Безупречная ты моя голубушка. Вечерами стоишь, обижаешься, и на утром встаешь, улыбаешься. А ты крестиком чертишь, я нулика. Безупречная ты моя голубушка. Вечерами стоишь, обижаешься, и на утром встаешь, улыбаешься. А ты крестиком чертишь, я нулика. Безупречная ты моя голубушка. Вечерами стоишь, обижаешься, и на утром встаешь, улыбаешься. А ты крестиком чертишь, я нулика. Безупречная
başka bitirem isteyiş abiceyse İdola uğram sayış olabaysa Möhtəşəm, kökünün Fransaya gedib çıxdığı şanson janrı hədsiz çox sevdiyim janrlardan biridir və mən çox sevirəm ki, bu janr məhz bizim Azərbaycan musiqisinə də gəlib çatdı. Bizim Azərbaycanda Bakı şansonu deyə adlanan bir janr var, hansı ki bu Sovet şansonundan da fərqlənir, Fransız şansonundan da fərqlənir. Çox sevirəm mən bu janrı, təəssüf edirəm ki, bu janrda bizdə bəstəkarlarımız mahnı yazmırlar. Çox təəssüf, hal-hazırda, yəni bu janra müraciət etmək yalnız və yalnız köhnə keçmiş mahnılara, köhnə sovet şansonuna filan və yaxud da Qafqaz ölkələri arasında qonşu bəzi ölkələrdə olan şansonlara filan müraciət edə bilirik. Mən belə deməzdim. Aha. Amma bugünkü gündə bəstəkarlarımız şanson üzrə bəstəkarlarımız az olsa da, amma Elçin İmanovu unutmaq olmaz. Düzdür. Elçin İmanov. Elçin İmanovu buradan salamlayırıq. Bəli. Həqiqətən də, bəli. Yəni bizim belə deyək, bugünkü gündə müraciət edən var mı görəsən? Elçin İmanov. Yox, yəni bu janra müasir bəstələr üzrə. Belə deyək də, bu janrı oxumaq üçün mən həmişə demişəm, yəni bu janrı oxumaq üçün ilk növbədə öz dilimizi heç bilirik, Azərbaycan dilini. Rus dilini də mütləq bilmək lazımdır. Çünki şanson bundan ibarətdir. Rus dili, Azərbaycan dili, yəni qarışıq və bunu hər müğənni də ifade bilmir. Çünki bunu Bakı şansonunu ifade etmək üçün şansonlar cürbəcürdür. Var Ruski şanson, var Kafkaski şanson, Bakinski şanson, haradasa Kafkaski, Bakinski bunlar bir-birinə oxşardır. Amma bizim qədər olan milizma, bizdə olan qədər, hətta görürsünüz, Fərid Ağayev saksafonda elədiyi, saksafon adətən necə belə, caz stildə çalınar belə. Amma görürsünüz, milli milizmalar var. Yəni, hətta o saksafonu idarə eləmək də onu barmaqla sayılası təktik bir, iki, üç nəfər onu elə idarə elə bilir. Və şansonda da, bugünkü gündə də, yəni, müğənnilərin meydanına baxanda Azərbaycanda, toy müğənniləri, estradını, belə, yəni bayağı, yəni çoxdurlar. Bəli, kifayət qədər amma var. Amma şanson ifaçılarını bəlkə saysaq bir 10 nəfəri ya yox. Yəni, məncə də o qədər çox yoxdur, çünki mən Heydər Əliyev adına sarayda çalışanda Bakı Şansonu Gecəsi adlı konsert təşkil edəndə həqiqətən də şanson ifaçıları tapıb dəvət etməyə o konsertə biz əziyyət çəkirdik. Çünki o qədər sayla, barmaqla sayılacaq qədər çox azdır ki, şansun ifaçımız. Elə mayın 12-si də opera studiyada ümumi Bakı şansonu konsert bəli, olacaq. Bəli, afişaları görmüşəm, əziz tamaşaçılarımız. Siz də şanson sevirsinizsə, mayın 12-si həm El Şahini dinləmək üçün, həm də digər şanson ifaçılarımızı dinləmək istəyirsinizsə, o konsertə gedə bilərsiniz. Buradan da bu reklam bizdən hədiyə olsun. Verilişimizin bu məqamında istəyirəm sponsorlarımız haqda danışım. Sponsorlarımıza təşəkkürümüzü bildirim. Verilişimizin baş sponsoru Final çayı. Final çayı klassik dad, klassik ətir, heç zaman keyfiyyətini itirməyən, dadını və qoxusunu itirməyən bir brenddir. Final çayı illərdir eyni keyfiyyətlə bizi sevindirir. Final çayı, o bir klassikadır. Verilişimizin xüsusi sponsoru isə Çipsim Çipsləridir. Tarlalarımızdan sürələrimizə təbii kartof dilimi kimi gəlir. Heç bir kimyəvi qatqısı yoxdur. Həm özünüz, həm də evladlarınıza ürək rahatlığı ilə daddıra bilərsiniz. Nə ifa eləyəcəyik? Gəlin, indi biraz keçək bəstəkar mahnısına. Əla, keçək. Hansı bəstəkarın hansı mahnısına müraciət edəcək? Nigaranım. Səndən Nigaranım. Kemalın bəstəsidir, səhv etmirəmsə. Bəli, gəlin dinləyək. Ömür bu gözümlə gör Gəl bir də arzu kör Bu əsrəti daşıyam Sənsiz daşıyıram Mən bir tək yaşayıram Sənsiz
sensiz yaşayırım. Tekçe sana mi nigaran, senle nigaran. Ömür ötür kişi arama aram, hiç bilmişsen belki yok ama aram. Yalnız seni, seni sor soram, senden yaranam. Ömür ötür kişi arama aram, hiç bilmişsen belki yok ama aram. Yalnız seni, seni sor soram, senden yaranam. Verilişin baş sponsoru Final Çayları, xüsusi sponsor Chipsim Chipsləri. Thank you.
ты идешь по улицам, все вокруг тобой любуются и помывались твой волнуется и веселись ей дня. Улыбаются хрустальные окна близкие и дальние, но глаза твои печальные опять не смотрят на меня. Пойдет, ждут с собой у нас давно друзья, без друзей на свете жить нельзя. Руку дай, пойдет. Следи, мир бушует, как морской прибой. Мы тепло и доброту с тобой в каждом сердце найдем. Пойдем. Зачем меня ты мучаешь? Учи ты любви доверчива, ведь ты не веришь никому. Хочешь и милая, и нежная, и на руках тебя по городу, по всему родному городу я словно счастье пронесу. Пойдем. Давно друзья, без друзей на свете жить нельзя. Руку дай, пойдем. Следи, мир бушует, как большой прибор. Мы тепло и доброту с тобой в каждом сердце найдем. Пойдем. Руку дай, пойдем. Следи, мир бушует, как морской прибой. Мы тепло и доброту с тобой в каждом сердце найдем. Пойдем. Пойдем. Əla, möhtəşəm, yarı şanson, yarı caz çalarları, belə çox maraqlı təqdimatda eşitdik bu mahnını. Təşəkkür edirəm. Mən deyərdim ki, bizim buraxılışlarımız arasında ən belə ürəyimcə olan sözün açığı etiraf eləyəcəm, çünki mən şansonu çox sevirəm. Digər qonaqlarımız inciməsinlər. Bugün Elşahinin ifasında olan mahnıları daha çox bəyəndim. Heç kəs inciməsin, xahiş edirəm. Duet filan, nəsə belə bir şeylər düşünürsünüzmü? Çünki duetim adətən var. Bəy ifaçılar çalışırlar ki, xanım ifaçılardan filan nəsə bir. Duetim var, Ramil Nabrandan var. Amma aha, mən duyurum. Xanım ifaçı gözləyirdim, amma olsun. Xanım ifaçılardan planımda var, amma... Hələ təklif etməmiş. Əslində belə bir söz deymişsən. Bir var, mən musiqini o qədər dərindən çox sevirəm ki, yəni musiqinlə yaşayıram. Nəyəsə etmək istəyəndə
onu çox götür qoy eləyirəm. Misal üçün kimi götür qoy eləyirsiniz? Biz bunu eşitmək istəyirik. Tamaşaçılar diqqət. El Şahin kimlə duet oxumağı götür qoy eləyir? Biz bunu ilk dəfə burada eşitmək istəyirik. Əslində çox istəyərdim. Çox istəyərdim. Bəlkə də mənim səsimi eşitlər eşitməz. Mən Aygün Kazımova ilə çox istəyərdim. Wow! Diva! Aygün Kazımova ilə Elşahin duet oxumaq istəyər. Niyə də yox, Aygün xanım bir çox ifaçılarımızla, gənc də olsa, dəstək olmaq üçün Aygün xanım bir və çox ifaçılarına duet oxuyur. Və niyə görə Aygün Kazımova ilə həm böyük sənəkçimizdir, illərin sənəkçisidir, həm də xalq artistimizdir. Bunlar bir qırağa, amma janr olaraq. Bəli, yəni, sizə daha yaxın. Bizə də, mənə daha yaxın olan bir janrdır. Yəni, bütün bizim sənəkçilərimizə böyük hörmətim var. Hər birdən qulaq asıram. İstər yəni, xarici olsun, istər Azərbaycan daxili həqiqətən olan sənəkçilərimiz, hansı ki, dahi sənəkçilərimiz onlara qulaq asırıq. Amma bizə yaxın olan nədirsə, biz onu həyata keçirtməyə çalışırıq. Bəli, bəli, yəni. Əlbəttə. Biz buradan 7 özəl olaraq Respublikanın xalq artisti Aygün xanım Kazımovaya səslənirik və ümid edirik ki, Elşahinin bu təklifini eşidər və növbəti dəfə Elşahin özü ona öz təklifini irəli sürəndə onu geri çevirməz. Çünki Aygün xanım bir çox gənc bəy ifaçılarımızla oxuyub və o duetdən sonra da həmin o gənc ifaçıların karyerasında həqiqətən də bir boom effekt olub. Söz nəsil mənasında inşallah bu sizin üçün də belə olar. Amma məncə təklif etməkdən çəkinməyin. Risk etmək mütləq hər zaman lazımdır. Risk etməsək, ən azından nəticənin nə olacağını bilmərik. Ona görə mütləq risk etmək lazımdır. Heç də çəkinmirəm. Əla, ona görə çəkinmirəm? Təklifi Aygün xanım gözləyin. Mən hətta Bakı payızına da çıxanda mənə sual verdilər ki, hələ Aygün Kazımov özü də orada oturmuşdu. Və münsiflərdə idi. Və mənim düşünürəm sənin mahnını çox bəyəndi. Daha Zülfə Xanbabayeva ilə birlikdə yan bayan oturmuşdular. İkisi də eyni sözü dedi. Dedi, o düşünürəm sənin mahnısı bizi köhnə illərə apardı və o bizim keçdiyimiz dövrlər onlara yaxın bir mahnı idi ona görə. Və ora çıxmamışdan öncə mənə sual verdilər televiziya işçiləri ki, həyəcanlısınız, çəkinirsiniz. Dedim, yox, yəni çəkinmirəm, dedim, komandama da arxayınam, inanıram özümə də. Və bir sözlə dedim ki, yəni orada oturan insanlarda həmin mən keçdiyim oradan yolu keçiblər. Bəli, bəli. Yəni ona görə də burada qorxulu bir şey yoxdur. Sadəcə insan öz bacarığını insanlara biz insanlar üçün işləyirik. Yəni insanlara çatdırırıq öz səsimizi, öz fikrimizi, öz istedadımızı. Bəli, bəli. Ona görə də inşallah əziyyətimiz heç vaxt yerdə qalmaz. İnşallah, inşallah. Allah heç kəsin əziyyətini onsuz da yerdə qoymur heç vaxt. Əgər bir işdə, bir əldə olunan bir nəticədə əziyyət varsa, o mütləqdir ki, gedir ünvanına çatır və o mütləq dəyərləndirilir. İndi isə istəyirəm gözəl bir mahnı eşidək. Nə eşidək? Mən istərdim Ədalət Şükürovun janrından olan. Əla. Respublikanın əməkdar artisti Ədalət müəllimi buradan salamlayırıq. Nə oxuyacaq onun repertuarından? Ayqız keçmə Ayqız bizim məhlədən. Keçmə deyirsiniz, keçməyək də. Dinləyək. Sevgi bir baldı güzel, o da senin. Gözler.
sənindi, gözəl sözlər sənindi. Vallah bir ürəyim var, ona sənin bax, bax. Bizim məhvədə yenə istəyirsən dedəm göydə göydə aldızlardan dərə yay qız keçmə bizim məhvədə hamı bağır sənə hiran olar İvahidin gəzəlləri məndə qoyma məni bir gün tək solum dünya sənindir gözəl aləm sənindir sevgi bir baldı güzel ona senin gözler senindi güzel sözler senindi vallahi bir yüreğim var Adətən deyirlər ki, əvvəlki mahnılar kimi indi mahnı yazan yoxdur. Amma mən düşünürəm ki, bu bizim əvvəl dinlədiyimiz mahnıların dövründə yaşadığımız hisslərə, yaşadığımız Bəli. Emosiyalara bağlı bir məsələdir. İndi də yaxşı mahnılar var, əvvəl də yaxşı mahnılar var idi. Sadəcə bizə o mahnıları sevdirən o ərəfədəki xatirələrimizdir. Elə məhz bu mahnı kimi və yaxud da bundan öncə ifa etdiyiniz mahnılar kimi hamısı həqiqətən də bizə çox maraqlı emosiyalar yaşadan mahnılardır. Əziz tamaşaçılarımız, verilişimizin bu məqamında bir daha sponsorlarımıza təşəkkür etmək istəyirəm. Verilişimizin baş sponsoru Final çayıdır. Final çayı illərdir süfrələrimizdən əski olmayan bir çaydır. Hər zaman evlərimizdə dəmlənən bir çaydır. Dadı, qoxusu, ətri hər zaman damağımızda və burnumuzda olan bir çaydır, necə deyərlər. Hər zaman klassik çay, final çayını dadaraq illərin möhtəşəm unudulmaz dadını damağınızda bir daha yaşaya bilərsiniz. Final çayı o bir klassikadır. Verilişimizin xüsusi sponsoru Chipsim Chipsləridir. Heç bir kimyəvi qatqısı yoxdur. Hətta bizim komanda orada çəkiliş edərkən biz bir daha əmin olduq ki, heç bir kimyəvi qatqı ora əlavə olunmur. Təbii kartof dilimlərindən hazırlanır. Həm özünüz dada bilərsiniz, həm övladlarınıza dadıra bilərsiniz. Chipsim Chipsləri, təşəkkürlər. Və xüsusi bir təşəkkürümüz də var. Sankreya Mebelə təşəkkür etmək istəyirik. Bizim studiyamızı belə gözəl mebellərlə bəzədiklərinə görə istənilən rəngdə, istənilən zövqə uyğun, istənilən tərzdə mebel əgər tapmağı öz üzərinizə götürmüşsünüzsə ki, mən məhz bu təmiri bitirmək üçün sonda gözəl bir toxunuş edərək bir mebel tapmalıyam, mütləq Sankreya müraciət edə bilərsiniz. Qala Village, Qala Shopping Village-də yerləşir. Mütləq ora gedərək, orada bir neçə onlar mağazinləri var. Yaxınlaşaraq istədiyiniz tərzdə, istədiyiniz zövqə uyğun mebel tapa bilərsiniz. Təşəkkürlər Sankreya. Вот я реха бегу, как живые переливаюсь Журча извиняюсь Возле река Я помню впервые Глянулись глаза на меня В небе
пишут звезды золотые. Ярче звезд очи твои красные. Tamaşaçılarımız. Bugünkü verilişimizin qonağı El Şahin idi. Öz gözəl ifalarıyla bizi bugün məsti xumar etdi, necə deyərlər, feyziyab etdi. Mən əminəm ki, ekran qarşısında oturan tamaşaçılarımız da həqiqətən də feyziyab olublar. Çünki müxtəlif janrlara toxunsaq da, hər janrın özünə məxsus təqdim etməyi bacardı. Təşəkkür edirəm sizə. Çox sağ olun ki, gəldiniz və bizi feyziyab etdiniz. Musiqiçilərimizə təşəkkür etmək istəyirəm. Son sözünüzü alaq, daha sonra sizdən son bir dənə də ifa alıb sağolaşacaq. Mən də təşəkkür edirəm ki, dəvət elədiniz. Xoş aura. Sizin, necə deyim, sizin auranız elə bizə də möhtəşəm aura verdi ki, biz bu musiqiləri sizlərə çatdırdı. Düşünürəm ki, maraqlı keçdi. Bəli, yormadıq sizi. Yox, əsla, əsla. Feyziyab etdiniz bizi. Bir daha təşəkkür edirəm. Əziz tamaşaçılarımız, təəssüf ki, verilişimiz sona gəldi, çatdı. Gələn həftə, eyni gündə, eyni saatda görüşmək ümidi ilə sizinlə sağolaşıram. İndi isə El Şahinin son bir ifasını dinləyirik. Thank you.
əzir saçlarından ilıq gülavar toxunur nəfəsi yanaqlarına öpür dodağından küləyə də var dünya verilib onu ixtiyarı küləyə nə var dünya verilib onu ixtiyarına sığaşın Baş sponsoru Final çayları, xüsusi sponsor Chipsim çipsləri.